ad günüdü. Onu isyan yoldaşlar, gaziler, kovumlar, ben de onun dostunun atası Zakir, onun ruhu şad olsun, onun anasının ruhu şad olsun. Həmşə gəlib qafda bunlar bir yerdə keçirdirdilər ad günü. Bilirsən, vətən vətənpərvər insanlar içindir. Allah onların ruhunu şad eləsin. Mən sizə çətindir danışmaq. Çünki həmşə bunlar gəlib mənim qapımda ad günü keçirdirdilər. Görmüşəm mən bunları. Vətən sağ olsun. Onlar vətənin oğludur. Bağın ikisinin de ruhu şad olsun. Ben Həsənov Ruslan Mirağoğlu. Tərlan hakkında çok şey danışa bilirim aslında. Ben bugün Tərlanın dostluğu hakkında danışmak istedim. Dostcanlı necə dostluğu bacaran, dostuna karşı dürüst, sədaqətli, vicdanlı ve en esası da şərəfli bir mərd cəsur bir oğlan olmağından danışmak istedim. Tərlanla uzun müddət, Zahirlə uzun müddət biz dostluğumuz olub. Tərlanın döyüş yolu, ümumiyyətlə döyüş yoldaşları, biz fərqli-fərqli briqadalarda döyüşmüşük Tərlanla. Onun şəhid xəbərini alanda mən sözlərlə ifadə edə bilmirəm, nələr keçirmişəm, necə həyəcan keçirmişəm. Nəsib qardaşımız buradadır bizim. Yəni o daha ətraflı bilir, daha yəni dəqiqini bilir. Mən çox axtardım döyüş vaxtı Tərlanı, Zahiri. Su qovşanda şəhid olma xəbərini alanda çox məyus oldum, çox kədərləndim. Və döyüş yoldaşlarından maraqlandım. Hər biri Tərlan haqqında, Zahir haqqında danışarkən hər birinin gözündə kədər gözyaşı. Yəni onlar elə, biz elə bir qardaşları şəhid vermişik ki, mən sözlərlə ifadə edib deyə bilmirəm. Sözün əsl mənasında bir evdən yox, eldən getdi bunlar. Allah hər iki şəhidimizə, bütün şəhidlərimizə rəhmət eləsin. Şəhadətləri inşallah qəbul olsun. Nə deyə bilərəm? Valideynlərinə baş sağlığı arzulayıram. Allah səbir versin diləyirəm. Belə deyək, Azərbaycan xalqı həmişə öz qəhrəmanlığı ilə tanınan, tarixə damğa vuran bir xalq olub. Necə ki, tarix hər zaman tarixi yazanlardan danışır. İndi hal-hazırda biz tarixi yazan oğlanların yanında durmuşuq. Tərlan, Zahir, bunlar ikisi də mənim döyüş yoldaşlarım olub. Yəni, başladığımız andan bir yerdə, bir vaxtda yəni, mübarizəyə qatılmışıq. Onlarla döyüş yolu keçmişik. Onlar yəni, öz şücaəti ilə bir çox döyüş yoldaşlarının arasında həqiqətən də, yəni, necə deyim, nümunəvi, yəni, ləyaqətli bir insan kimi tanınırlar. Nəinki Tərlan, Zahir, bunlar yəni, bu insanlar dostluğun tarixini təzələdilər. Həmsinin necə ki Tərlan hər zaman yəni bizim ləyaqətli, şərəfli bir qardaşımız olub. O hər zaman söhbət eləyirdi, yaxından maraqlanırdı. Şəhadətə yüksəlməmişdən qabaq. Yəni bizim Tərlan qardaşımızın ən çox istədiyi insan yəni dayısı idi. Bunu bir çoxlarımız hamımız yaxşı bilirik. Yəni bu insanda öz dayısına qarşı elə bir sevgi var idi ki, yəni bəzən həqiqətən ona baxılıb aparırdı. Yaxşı mənimdə. Dayısın həqiqətən, dayısına bağlı, dayısına çox sadiq idi. Dayısı onu elə bir əxlaqla yetişdirmişdi ki, yəni o bizdə döyüşdə, hətta da biz ondan xahiş edəndə ki, yəni sən gəlmə, sən əndər bir müddət gözlə, o belə orada bizə yəni çox pis əsəbləşdi, qəzəbləndi. Hətta bizə dedi ki, yəni haqqımı halal eləməyəcəm də, mənə aparmasaz. Yəni o dərəcədə yəni bizə bağlı, öz vətəninə bağlı sadiq bir insan idi. İndi düzdür, bu günləri biz qardaşımızın az gün özü olmasa da qeyd edirik. Yəni bu bizim üçün şərəfli bir iş olduğu kimi də çox ağrılı acılıdır. Mən döyüş yoldaşı olaraq keçirdiyim hissləri özümdə bilirəm. Yəni hələ mən döyüş yoldaşı olaraqdan deyirəm.
Yəni mən valideynlərin fikirləşəndə olan valideynlərinə həqiqətən Allahdan bol səbr arzu edirəm. Səbr arzu elədiyim kimi də biz Allah'a həmd olsun ki, müsəlmanıq, onu bilirik ki, inşallah Allah bizi cənnətdə onlarla görüşdürəcək. Ən əsası odur ki, Allah yenə də onlara bol səbr versin. Düz ağrılıdır, yenə də deyirəm, necə ki, mən o anı yaşamışam, hamıdan əvvəl, yəni valideynlərindən belə qabaq. Yəni, mən olmuşam o qardaşımın yanında, hər gün yadıma düşdüyüzən demeyim, çünki yadımdan çıxmır. Yəni, o ağrını, acını mən necə yaşayıramsa, mən onun, yəni, ən çox istəyəni dayısın deyim də, yəni, dayısına necə bağlı olduğu kimi, dayısı da, yəni, öz övladı qədər çox istəyir. Yəni, dayısının hər zaman, yəni, dərdinə, şərk çıxıram, hər bir zaman, necə ki, borcumdur, hər zaman da yanında olacaq. Allah cəmi vətən uğrunda gedən şəhidlərimizə qəm rəhmət eləsin, məkanların cənnət eləsin, ailələrinə bolca səbr ehsan eləsin. Yəni, bir şeyi unutmamalıyıq ki, biz bugün əgər burada rahat nəfəs alıb veririksə, bu oğlanların, bu igidlərin, bu qəhrəmanların sayəsində günümüz xoşdur. Ona görə də heç vaxt bunları unutmamalıyıq. Bunlar bizim hər zaman baş çəkəcəyimiz, yad eləyəcəyimiz yer olmalıdır. Yenə də mən şəhid ailələrinə, yaxınlarıma, hamısını Allahdan bolca səbr arzu edirəm. Və deyirəm ki, vətən yenə də bizim vətənimizdir. Biz yenə də bu, belə bir şey olsa, biz hər zaman ona hazırıq. Cənab Prezidentimizin dediyi kimi, Qarabağ Azərbaycan. Anam şəhid olduğunda, mən elə bir şey eşitdim ki, ölüb. Ağladım. Gedişin gözümdə yaş oldu Tərlan. Yoxluğum bağrıma daş oldu Tərlan. Neçə arzularım kaş, kaş oldu Tərlan. Fələk alnımıza yazdı yazını. Görmədiniz bu eşqin şirin payını. Qanın bu torpağa qarışdı sənin. Torpağı müqəddəs oldu vətənin. Göz yaşı mənimdir şəhadət sənin. Qurmaz göz yaşım ömrüm uzunu. Bu mu olacaq bu eşqin sonu? Mətin ol, mən şəhid olsam da yenə. Mətin ol, mən şəhid olsam da yenə. Sil göz yaşını. Söylə göz yaşına necə dayanım? Eşki içi dünyada həndəm olanım. Söylə göz yaşına necə dayanım? Eşki içi dünyada həndəm olanım. Burada danışmaq çətin olsa da bir o qədər də şərəfli və qürur vericidir. Bugün mənim həyat yoldaşım cənnətdəki ilk mövzudur, ilk ad günüdür. Mən onun dəyişməyən ad gününü, cavan qalan canını, cənnətdəki ilk mövzudunu təbrik edirəm. Onun ruhu qarşısında baş əyirəm. Allahdan ona rəhmət diləyirəm. Məqamı uca olsun, yeri cənnət olsun. Onsa çox çətin olsa da, adı şərəflidir, məqamı ucadır. Mən bütün şəhidlərimizin, Tərlanın ruhu qarşısında baş əyirəm və mən inanıram ki, biz burada Tərlansız adını qeyd etsək də, Tərlan da cənnətdə peyğəmbərlərimizlə, imamlarımızla, bütün şəhid qardaşlarla bir yerdə
ilk ad gününü orada keçirir. Bu gün onun mənə medalı hediyesi geldi. Mən çox istəyirdim ki, bugün özü qazi olarak, iştirakçı olarak gəlsin. Öz sinəsinə qürurla taxaraq danışsın, iştirak edəsin. Olmadı, kismet olmadı. Ama ben onun gururlu, şerefli adını ömür boyu saxlayacağıma, daşıyacağıma, onun ruhuna söz veririm. Darvan, Darvan Natadır. O Zahir'in dostu. Da dost değil, o kardeş Zahir. O benim oğlum gibi. Bir yerinde böyleydi. Bir yerinde başlamacın bir sinif okuyurdu. Bir yerinde işlerdi. Bir cüne ciddi müharibə, bir cüne şahit olur. Bir yerində indi, orada yatı, yabadası. Yaxşı oğlandı. O ilə bilə oğlan deyil. Yaxşı qahraman oğlan. O heç vaxtında deymir ki, mənim pisdi, mənim biləni. Yox, bastayana cüleyirdi. Deyirsən, darlan, atan da var da yox. Yaxşı xalan, laf yaxşıdır. Как будто он в дуньяде счастливый человек. Никогда не жаловался, что ему что-то не так, что плохо что-то. Аллах рахмет эйлесин. Аллах жанет олсун. Легче угла. Тарлан, Аллах не дар. Мен Тарланнан пахре бил. O bizim hemşe fəxrimiz olub, fəxrimiz olacaqdır. Allah onlara qəni qəni rəhmət eləsin. Yerləri cənnət olsun. Ruhları şad olsun. Zahar onun qardaşıydı. Onlar bir-birilə qan qardaş, can qardaş. Mən nə deyim, nə danışım, vallahi. Deməyə sözüm yoxdur, vallahi. Bugün Tərlanın ad günüdür. Mənim üçün çox çətindir. Amma bir o qədər də qürur vericidir ki, Tərlan o cür ad qoydu, getdi bizim üçün. O bizim üçün ölməyib. O hər zaman bizim qəlbimizdə yaşayacaq. Onlar cənnətdədir. Allah onların yerini cənnət eləsin. Zahir balamdan bir yerdə. Bütün şəhidlərin məkanı cənnət olsun. Hamısının qarşısında baş əyirəm. Allah hamısını rəhmət eləsin, ruhları şad olsun. Onlar əbədi bizim ürəyimizdə yaşayacaqlar. Onlar hər zaman bizim qəlbimizdədirlər. Bizim üçün çox çətindir Tərlansız bugün ad günü qeyd eləmək. Allah rəhmət eləsin, Allah o dünyaların versin. Yerləri cənnət olsun. Bütün şəhid balaların qarşısında baş əyirəm. Bütün şəhid anaların qarşısında baş əyirəm. Allah hamısına səbir, dözüm versin.